İstəyirəm sizə qısaca istehlakın ölkə iqtisadiyyatı üçün, makroiqtisadi tarazlıq üçün, sonra iqtisadi artım üçün nə qədər əhəmiyyətli olduğunu izah edeyim. Yəni tələbələr olaraq başa düşün ki, bir ölkənin istehlakı, tükətimi ölkənin artımında, iqtisadiyyatının artımında ən vacib faktorlardan biridir. Heç kim heç nə almasa, tükətməsə, kim nə istehsal edər, kim nə sata bilər? Satış yoxdursa, vergi yoxdur, vergi yoxdursa, dövlət büdcəsinin gəliri yoxdur, dövlət büdcəsinin gəliri yoxdursa, onun deməli investisiyaları yoxdur, multiplikator effekti yoxdur. Deməli nəticədə nə yoxdur? Böyümə yoxdur. Bir ölkənin də iqtisadiyyatında bir özəl investisiyaların, bir də dövlət investisiyaların yeri, xüsusi çəkisi var. Bizim kimi ölkələrdə də dövlət investisiyalarının yeri xüsusilə əhəmiyyətlidir. Baxın, bir neçə dənə cümlə ilə mən sizə iqtisadi artımda, makroiqtisadi tarazlıqda, işçilikdə, deməli istehlakın nə qədər vacib olduğunu bir-iki cümlə ilə oxuyub. Baxın, deyir, istehlak ölkə iqtisadiyyatının əsas dayaqlarından biri olmaqla iqtisadi artımın və makroiqtisadi sabitliyin təmin edilməsinin fundamental faktorudur. 1. 2. İstehlak iqtisadi sistemin əsas hərəkət verici qüvvəsidir. İstehsalın, məşğulluğun, ümumi iqtisadi inkişafın artıq deməli davamlılığını təmin eləyir. Dayanıqlı, bax bugün dünya Azərbaycanda ən çox istifadə olunan sözdür, dayanıqlı iqtisadi artım. Dayanıqlığın təmin olunmasında ən vacib faktor nədir? Tükətim. Bax, elə buradan da yola çıxaraq mən sizə Engel qanunundan danışmaq istəyirəm. Engel qanunu insanların deməli tükətiminin, istehlakının hansı hissəsinin ərzağa, hansı hissəsinin qeyri-ərzaq məhsullarına və yaxud da xidmətlərə sərf elədiyini göstərən deməli qanunlar kimi ortalığa çıxır əslində. Təsəvvür edin ki, bir ailənin aylıq gəliri 500 manatdır. Belə olanda nə edir ailə? Həmin o 500 manatın 500 manat nədir ki? Bir ailə üçün, yəni 4 nəfərlik bir ailəsi, hamısını, böyük bir hissəsini tükətir nəyə? Daha çox ərzaq məhsullarına. Amma onun gəlirləri artanda 1500 manat olanda artıq onun deməli ərzaq xərclədiyi pulun miqdarı ümumi gəlirlərində azalmış olur. Bax, bu yaxınlarda tez-tez deməli rüblükdə, yarım illikdə, illikdə belə hesabatlar açıqlayır Statistika Komitəsi. Dünyanın hər yerində əslində bu var. Bir ölkədə insanlar istehlakın, tükətimin, ərzağa daha doğrusu tüketiminin təxminən inkişaf etmiş ölkələrdə 17-20% ərzaq məhsullarına istifadə olunur. Ümumi gəlirlərinin 17-20% ərzağa istifadə olunur. Amma Azərbaycanda bu 54-60%-ə yaxındır təxminən. Yəni bu deməkdir ki, insanların gəlirləri az olanda onun içərisində deməli ərzağın xüsusi çəkisi, payı daha çox olur. İnsanlar təkcə deməli qidalanmaqla təmin olunmur ki, gündəlik deməli rutin həyatını yaşamır ki, insanlar deməli nə olur? İnsanların gəlirləri artdıqca məsələn yaxşı paltar alır, yaxşı mebel alır, yaxşı maşın alır, yaxşı məişət texnikası alır. Sonra insanların gəlirləri artdıqca o daha çox turizm xidmətinə meyllənir, turizm sahələrinə daha doğrusu meyllənir, daha çox səhiyyə deməli imkanlarından yararlanır. Sonra əyləncə mərkəzlərinə daha çox gedir və s. və s. Deməli, Engel qanunu bizə nəyə başa salır? İnsanların gəlirləri artdıqca onların içərisində ərzaq paylarının, ərzağın payı azalır, qeyri-ərzaq məhsullarının və xidmətlərin deməli payı nə olur? Artmış olur.